biz 30 yıl bir həsrət içində yaşamış insanlar idi, hansı ki bizim üçün Şuşa müqəddəs bir şəhər idi. Amma çox təəssüflər olsun ki, biz uzun müddət Şuşadan kənar düşmüşdük. Yəni bilirsiniz ki, Şuşa işğal olunmuşdu. Amma işğaldan azad olunduqdan sonra Şuşada olmaq, yenə köhnə xatirələrə dalmaq, bu şəhərin özünə uyğun olan havasını udmaq, bu şəhərin cıdır düzündə olmaq, özü də Xarı Bülbül festivalında olmaq, bu mənim üçün, mənim həyatım üçün, bütün Azərbaycan xalqı üçün, Azərbaycanlılar üçün tarixi bir hadisə idi. Hələ bunun da biraz üstünə gələndə, düşünəndə ki, sən də o bölgələrdə böyümüş, boya başa çatmış bir şəxs, 30 il sonra ilk dəfə olaraq Qarı Bülbül Festivalı keçirilir və sən də onun iştirakçısısan, bu da başqa bir hiss var idi içimdə. Çünki böyük bir tarixi hadisəni biz yaşayırdıq. Mənə elə gəlir ki, o təbiət, o şəhər, oranın küçələri, Azərbaycan musiqisi üçün, doğma səslər üçün, doğma Azərbaycanda danışan insanlar üçün sanki darıxmışdı. Və bizə elə, mənə elə gəlirdi ki, biz Xarı Bülbül Festivalını Şuşada keçirtməklə həm də Şuşaya bir üzrxahlıq eləyirdik, həm də elə bil ki, Şuşanın köhnə ruhunu qaytarırdıq. Və sizin xatirinizdədir, möhtərəm cənab prezident festivalda çıxış edərkən dedi ki, ermənilər çox çalışıblar ki, Şuşanı erməniləşdirsinlər, amma Şuşadan Azərbaycan ruhunu apara bilməyiblər. Gələn il biz Şuşanın 270 illiyini qeyd edəcəyik. Pənah Əli Xan 1752-ci ildə Şuşanın təməlini qoyub və o vaxtdan işğal dövrünə qədər həmişə azərbaycanlılar bu şəhərdə yaşayıb. Və nə qədər ermənilər çalışsalar da Şuşadan Azərbaycan ruhunu silə bilmədilər. Mən dünyanın elə bir şəhəri, elə bir kəndi, elə bir bölgəsi təsəvvürümə gətirə bilmirəm ki, muğam səsləndiyi qədər Şuşadakı qədər ecazkar ola bilsin. Mən elə bir ölkə tanımıram, elə bir yer tanımıram ki, Azərbaycan musiqisinin səsi Şuşadakı qədər möhtəşəm səslənə bilsin. Çünki bu şəhərin özünün ruhu Azərbaycan mədəniyyətinin bir hissəsidir. Mən deyərdim ki, Azərbaycan musiqisinin yaranmasının bəlkə də mərkəzləridir, bəlkə də tarixidir. O nöqteyi nəzərdən festivalda iştirak eləmək, onun iştirakçısı olmaq həddindən artıq böyük duyğular içərisindəydim. Bu günləri bizə yaşadan Cənab Ali Başkomandan İlham Əliyevə, Birinci Xanım Mehriban Xanıma, Azərbaycan dövlətinin apardığı siyasətə görə təşəkkürlərimizi bildiririk. Bu şəhərin geri qayıtmasında şəhid olmuş insanlara rəhmət diləyirik. Onları böyüdən valideynlərin əllərindən öpürük. Qazilərimiz var, hansı ki onlar indi də hələ də sağlamlığı ilə bağlı mübarizə aparırlar. Allahdan onlara şəfa diləyirik. Yəni, bütün Azərbaycan xalqı bir mübarizəyə qoşuldu və bu mübarizənin nəticəsində Qafqazın incisi olan Şuşa şəhərini biz geri ala bildik və doğma sahibləri o şəhərə qayıtdılar. Və Qarı Bülbül festivalının keçirilməsi isə bir tarixi hadisə idi. Biz onlara bu hadisələrə digər bir aspektlərdən baxanda hər anı, hər dəqiqəsi bizim üçün bir xatirə idi. Hər anı, hər dəqiqəsi bizim üçün möcüzə idi. Cənab Prezident İlham Əliyev həmişə vərdiş etmişdi ki, rəsmi tədbirlərdə, rəsmi qonaqları qarşılayarkən və Azərbaycanın problemlərini beynəlxalq təşkilatlarda rəsmi formada qaldıranda biz vərdiş etmişik buna. Amma Şuşanın gözəlliyi, Şuşanın geri alması, orada ilk dəfə Qarı Bülbül festivalının keçirilməsi belə möhtərəm Cənab Prezidentin özünün də çox səmimi bir hisslərinin ortaya qoymasına gətirib çıxartdı. Cıdır düzündə Azərbaycanın, müasir Azərbaycanın memarı, bu Azərbaycanı qurmuş, yaratmış, siyasətinin banisi, iqtisadiyyatının əsaslarını qoymuş və Azərbaycan dövlətçiliyinin banisi olan Ulu Öndər Heydər Əliyevin tarixi çıxışlarını dinləmək isə xüsusi bir zövq verirdi. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik.
İnanın ki geleceği Şuşa Azerbaycan'ın gözüdür. Her bir Azerbaycanlı için bu iftihar bir noktasıdır. Şuşa bizim medeniyetimizin, tarihimizin remzidir. Şuşa hamı için azizdir. Ama tek Şuşa yok. Laçın dağları da bile azizdir. Beş vakit biz Laçınsız yaşayabilmeliyiz. Ağdam kimi güzel bir şehir, Füzuli, Cebrail, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşayabilməliyik, təsəvvür edə bilməliyik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdim. Şuşanı azad etdim. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Orada iştirak edən cənab prezidentin ailə üzvlərinin nə qədər səmimiyyətlə iştirak etməsi, orada iştirak edən Azərbaycan musiqisinin inciləri, hansı ki onların böyük əksəriyyəti Şuşalıdırlar. 30 il onlar da həsrət idi ata-baba evinə getməklə bağlı. Onların necə yüksək səviyyədə iştirak etməsi. Orada bizim üçün ən maraqlı məsələlərdən biri və bu Azərbaycanın apardığı siyasətə uyğun olaraq Azərbaycanda yaşayan bütün xalqların folklorunun, bütün xalqların musiqisinin Xarı Bülbül Festivalında dinlənilməsi, eşidilməsi, bu xalqların hamısının nümayəndəsinin orada təmsil olunması və öz dillərində, öz mədəniyyətlərinə uyğun olaraq Xarı Bülbül Festivalına verdikləri, özlərinin verdiyi töhfə. Digər bir tərəfdən festivalı maraqlı eləyən ən mühüm cəhətlərdən biri də uşaq vaxtlarından, elə cıdır düzündən də vertolyotla Şuşanı tərk etmiş insanların Azərbaycanda dövlət başçısının apardığı düzgün gənclər siyasəti nəticəsində özündən formalaşmış, böyümüş bir gəncliyin gedib xarici ölkələrdə və yaxud yerli konservatoriyalarda oxuyaraq musiqini daha yaxından mənimsəmiş insanların həmin festivalda yenidən iştirakının təmin olunması, onların yenidən Şuşaya qayıdaraq Xarı Bülbül Festivalında iştirak etmələri, bu da Şuşalıların həyatında orada iştirak edən insanlar üçün maraqlı, ən maraqlı cəhətlərdən biridir. Və bütövlükdə biz, mənə elə gəlir ki, Xarı Bülbül Festivalını keçirtməklə bir daha ölkə rəhbərinin hər dəfə çıxışında qeyd etdiyi kimi buranın daimi sakinləri gələcək və daimi gələcək, bizi bir də bu torpaqlardan heç kəs çıxarda bilməyəcək ifadəsinin ən mühümü təsdiqidir. Və cənab prezidentin orada çıxışında deyəndə ki, mən hər dəfə Şuşaya gələndə Şuşadan getmək istəmirəm, burada günlərlə qalmaq istəyirəm. Əslində bu bir daha bir mesaj idi ki, biz Şuşaya qayıtmışıq, daimi qayıtmışıq və biz ömrümüzün sonuna qədər, hələ neçə-neçə nəsillər həmişə Şuşada yaşayacaq, yaradacaqdır. Keçirilən festival bütövlükdə Azərbaycan mədəniyyətinin tarixində mühüm bir hadisə idi. Əgər biz festival zamanı təqdim olunan kadrlarda görürüksə, Xan Şuşinskinin oxuduğu vaxt ilə Şuşanın dağları mahnısının verilməsi, Bülbülün vaxt ilə Şuşada öz evində oxuduğu mahnıların verilməsi, digər uzun müddət Şuşanın, Azərbaycanın mədəni həyatında mühüm rol olmuş insanlarla bağlı lent yazılarının verilməsi isə bir daha göstərirdi və bizim o mesajımız idi ki, sizin də ruhlarınız şad olsun ki, sizdən sonra gələn nəsil Şuşanı geri qaytardı və bugün yenə əvvəlki illərdə, bir 30 il bundan əvvəldə olduğu kimi yenə sizin səsiniz,
yine sizin ifanız, yine sizin dualarınız, yine Şuşa'dadır. Yani burada büyük bir mesaj verildi ki, aslında bugün biz festivali keçirtməklə biz büyük bir ənənəni də davam elətdirmiş oluruz. Çünki vaxtilə həmişə Şuşa'da Xarı Bülbül festivali keçirilirdi və Azərbaycanın büyük elm adamları, musiqi adamları həmişə o tədbirlərdə iştirak edirdilər və bu ənənə də bugün davam etdirilir. Və Cənab Prezident də qeyd edir ki, bundan sonra hər il biz Şuşa'da Xarı Bülbül festivalini keçirdəcəyik ki, Azərbaycan musiqisinin səsi heç vaxt Şuşa'dan əskilməsin. Və ən mühüm cəhətlərdən biri də şu Xarı Bülbül festivalinin sonunda Şuşa'dan səslənən böyük atəşfəşanlıq idi. Bilirsiniz, kənardan bu şəhərin möhtəşəmliyinə bizim hər birimiz valeh olmuşuq. Amma gecənin, sahadın hansısa bir anında atəşfəşanlığın keçirilməsi, toyun bayramın edilməsi mənə elə gəlir ki, bu şəhərin biraz da qüvvəli və güclü olduğunu, Azərbaycanın nə qədər qüdrətli olduğunu, Azərbaycanın bütün ərazilərində Azərbaycanın hakimiyyətinin olduğunu, üç rəngli bayrağının olduğunu, Azərbaycan dövlətinin qanunlarını işlədiyini biz sanki atəşfəşanlıqla bütün dünyaya elan eləmiş olduq. Yəni o atəşfəşanlıqdan doğan qüvvə, doğan güc, yenə atəşfəşanlıq olan zaman insanların gözündəki sevinç yaşı, o səs-küy, o ifadə, həmi orada bu festivalda iştirak edən insanların həyatı üçün çox tarixi bir hadisə idi. Eyni zamanda onu televiziya ekranlarından izləyən bütün Azərbaycan xalqı üçün mənə elə gəlir ki, tarixi bir hadisə idi. Və o atəşfəşanlıq olduqca hər bir insan o atəşfəşanlıqda iştirak edən insanlardan biri olmaq istəyirdi. Mən bu imkanları bizə yaratmış böyük siyasətçi, dövrümüzün, zamanımızın çox böyük lideri, son Azərbaycanın 200 illik tarixində ilk dəfə İşğal altında olan torpaqları geri qaytaran, Azərbaycanın torpaq bütövlüyünü, ərazi bütövlüyünü həll edə bilən cənab prezident Ali Baş Komandana, onun müzəffər ordusuna, onun dünyadan köçən Allah şəhidlərə rəhmət eləsin, qazilərinə sonsuz təşəkkürlərimizi bildiririk ki, bizim üçün Şuşa geri qayıdıbdır. Biz orada tarixi ədaləti bərpa edərək tarixi Xarı Bülbül festivalı keçirtmişik və sonunda da atəşfəşanlıqla bütün sevincimizi bütün dünyaya bəyan edə bilmiş. Cidir düzündə bir də hamımız Qarabağ Azərbaycan!